tamaşaçılar, burada toyuq soğuzu pişirmişəm. Toyuq soğuzudur. Burada da isə qırğıdan qaynatmışam uşaqlar üçün. Güzel qırısı halal idi. Yay sezonu geldi, bilirsiniz ki bizdə uşaqlar qırğıdanı çox sevir. Hem de onlar üçün də soğuzu elədim, toyuq soğuzu. Belə. Siz ne pişirmişsiniz, ne yemişsiniz bugünkü günü? O qırmızıdan gördük ama. Bəli, o hem götürdük. Yine magazindəyik. Bəli. Ne düşünüyorsun ama? Düşünürəm. İnşallah bu video güzel olur. Bəli, bəli. Sevenler her adımda karma. Sen ben olabilmezsen çok özünü yorma. Alışverişimizi elədik. Bir müddət alışverişlərimiz qalmışdı. Hemşehrilərimiz qalmışdı. Allah hər kəsin qazancına bərəkət versin. Görürsün başqa gündəyim. Uşaqlar özü yaşı istədilər. Əslində özü yaşı mal ətı ilə olur. Yəni mən burada bir toyuq ətı ilə hazırladım. Yəni eyni özü yaşının düzü sarımsaq koyum da var, nohut koyum da var. Onlar yemediği için ona görə ondan buğdayı etmədim. Burada da aşın suyunu koymuşam. İnşallah qaynayandan sonra hazır olandan sonra tam bir sırasında çəkəcəm sizlər üçün inşallah. Üstəmə batmağın ləbləbi Gəl bəzəyək süfrələr eldə bir Üstəmə batmağın ləbləbi Düyümüz. Gəl bəzəyək süfrələr eldə bir Nuş olsun, hamınıza nuş olsun hey Xoş olsun, əhvalımız xoş olsun hey Nuş olsun, hamınıza nuş olsun hey Xoş olsun, əhvalımız xoş olsun hey Saf diləklər, xoş arzular bir-birinə Hazır elədik. Bəli, aşımız gözəl. Özbəyaş. Bəli. Dəmə qoyacağım indi. Bəli, bəli. Gözəl. Qısaq qızı halal edib. Ay kızlar xonçalardan pay verin qonaqlara